Salam Müsallə, hər vaxtınız xeyir olsun. Elə ilk xəbərimiz şəhid hərbiçimizlə bağlı olacaq. Fevral ayının 24-dən 25-inə keçən gecə Ermənistan Silahlı Qüvvələrinin cəbhə boyu törətdiyi iri miqyaslı təxribatların qarşısını alarkən şəhid olmuş hərbiçi Nəzərov Şahlar Yaşar oğlu bugün səhər saatlarında Yardımlı rayonunun Peştəsər kəndində torpağa tapşırılıb. Dəfn mərasimində şəhidin doğmaları, Yardımlı rayon icra hakimiyyətinin rəhbərliyi, rayonun hüquq mühafizə orqanlarının əməkdaşları, en sayılı hərbi hissənin əsgər və zabitləri, ictimaiyyət nümayəndələri, Qarabağ müharibəsi veteranları, kənd sakinləri iştirak ediblər. Vida mərasimində çıxış edən rayon icra hakimiyyətinin başçısı Ayaz Əskərov şəhid zabitin ailəsinə dərin hüzünlə başsağlığı verərək bildirib ki, torpaqlarımızın müdafiəsi uğrunda həlak olmuş şahlar Nəzərovun xatirəsi yardımlı sakinlərinin qəlbində daim yaşayacaq. Şəhidin atası Yaşar Nəzərov isə vətənə xidmətin hər bir övladın borcu olduğunu, şəhid oğlu ilə fəxr etdiyini bildirib. Sonra yaylım ataşı altında şəhidin nəşi torpağa tapşırılıb. Doldur! Atın! Doldur! Atın! Atın! Bütün şəhidləri Allah rəhmət eləsin. Valideynlərinə səbir diləyirəm. Səbirli olsunlar. Qalanlarının canı sağ eləsin. Vətən sağ olsun. İnşallah qisasları yerdə qalmaz, qisaslarını alacaq. Mən özüm də hərbiçiyəm, qardaşım yolunu davam edirəm. İnşallah ona layiqli qardaş olar. Başın sağ olsun vətən. Xəbərlərimiz davam edir. Ölkə rəhbərliyi tərəfindən işsiz vətəndaşların işlə təmin olunmasına göstərilən tələbkarlıq son vaxtlar əmək və